Bəli, inşallah. Necədir, ümumiyyətlə, sizin ətrafınız, dostlarınız bu niyə filmindən sonra öz fikirlərini... Bir az öncə, hərsə 2-3 saat öncə biz Şəhla xanım, Səh xanım kimi tanınan Şəhla xanımın proqramında qonaq idi. Orada da qeyd elədim, bizim bir dostumuz var. Mən 3-4 gündür bayaq qeyd elədim, Azərbaycanda deyildim. Düşən kimi gördüm ki, zəyinlər var telefonuma. Elə onlara cavab verməsin, gördüm Həsən adı dostumuz var. Ona da söz vermişəm ki, o nəsib olsa verişində deyəcəm. Mənə yığıb, o qədər ciddi başladı ki, qardaş, necəsən bəs, eşitdim bəs, burada deyildin, deyirəm, hə. Bəs sən bilirsən, nə olub? Belə pis oldun, dedim, düşən kimi bir adama belə xəbər deyərlər. Dedim, nə olub? Deyir, nənəm rəhmətə gedib. O qədər güldüm, deyir, dördüncü dəfə bugün, deyir, gedib baxacam. Yəni, film var,